Bilmək istəyirsiniz ingiliscəni öyrənmək üçün ən mükəmməl kitab hansıdır? O zaman bu videonu izləməyi qaçırmayın. Hə, görəsən ingilis dilini öyrənmək üçün ən mükəmməl kitab hansıdır? Əminəm ki, bu dəqiqə gözləyirsiniz ki, kitabın adını deyim. Siz də sabah gedib bunu marketdən alasınız, öyrənəsiniz və ingilis dili biləsiniz, hə? Təəssüflər olsun ki, mən sizə deyəsən biraz üzəcəm. Çünki əslində bunun cavabı kitaba bağlı deyil. Baxın, gəlin, mən həmişə sizi reallıqla üz-üzə qoymağı sevmişəm. Bugün də fərqli bir şey eləməyəcəm. Bilirəm, reallıq bəzi hallarda acı olur. Amma qısa müddət üçün acı olsa da uzun müddət üçün çox faydalı bir şeydir. Çünki reallıqla nə qədər barışsan, o tərəfdən ona bir o qədər də tez alışacaqsan və bir nöqtədən sonra çönüb arxaya baxanda nə yaxşı ki, həmin vaxtı filan qərarı verdim və bu günlərdə o nəticəsində artıq ondan faydalanıram deyəcəksin. Baxın, bu günləri populyar bir ideya var Azərbaycanda. Filan kitabı al, onunla ingilisini tez öyrənəcəksən. Və yaxud da ki, ingilisini öyrənmək üçün mənə kitab lazımdır. Hansı şirkətin kitablarını alın? Və gedirsən kurslara baxırsan ki, bir kurs English File istifadə edir, B kursu Cutting Edge istifadə edir, nə bilim, C kursu Total dəstliyini istifadə edir, o birisi Speak Out. Kitaplar, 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 kitaplar. Yaxşı, sual. Görmüşsünüzmü bu günləri ki, hansısa bir kursda bax, bu qədər kitab əzbəyləyən insanlar bugün rahat şəkildə ingiliscə danışsınlar? Və yaxud da ki, gəlin sualı belə qoyum da. Özümüzə məntiqli sual verək. Bax, mən Orxan bu sualı özümə 2013-cü ildə vermişdim. İlk dəfə mən İngiltərədə olanda TOEFL, IELTS, keçmiş Qafqaz Universitetində 5 illik ingiliscə təcrübə, tonlarla kitab oxuyub getdim İngiltərəyə. Baxdım ki, mən ingilisi başa düşə bilmirəm. Heç nə anlamıram praktiki cəhətdən. Bu barədə mən çox danışmışam. Nə mən onları anlayıram, nə də onlar mənim dilimdən anlayır. Amma mən axı ingiliscə danışıram, nə baş verir? Baxın, kitab dili var, bir də qeyri-kitab dili var. Yəni, məhəlli bugün üslubda istifadə etdiyimiz dil tərzi var da. Misal üçün, bu günlər Azərbaycan dilində dostlarımızdan, ailəmizdən, ətrafımızdan danışdığımız tərzdə biz universitetdə bir müəllimlə danışmırıq, hansısa bir konfransda çıxış eləmirik. Onun dili ayrı, bunun dili ayrı. Baxın, bir konfransda çıxış eləmək üçün ola bilər ki, sənə bir mövzu verirlər, oturasan evdə bir ay əzbəri yasamıyorsun. 20 dəqiqəlik mövzu, mən xatırlayam, o vaxt Qafqaz Universitetində biz ingilis dilində prezentasiyalar verərdik. Bir mövzunu götürürdük, evdə hazırlaşırdıq, oturduq, əzbəriyirdik. Sonra çıxırdıq prezentasiyalarını, 15 dəqiqə danışırdıq, qiymətimizi aldıq, oturduq, 3 gündən sonra soruş, heç nə yadda deyil. Bu bir daha sübut edirdi ki, bu dil deyil. Bu sadəcə necə ki, Azərbaycan dilində bugün məktəbdə şeir əzbəriyirdi, uşaqlar, şagirdlər, sabah 5 alıb, danışıb 5 alırlar, 3 gün sonra onlar da deyir ki, yaddan çıxdı. Həmin şeydir. Bu dil deyil. Ona görə də yoldaşlar, bir dənə bu kitabı götürdüm, mən bunu başdan sona əzbəriyəcəm. Hansısa bir dil bir neçə kitaba sığışacaq dərəcədə kiçik, zəif ola bilərmi? Və yaxud da ki, hansısa bir kitabda insan conversationları spontandır da, birisi var, mən nə bilim 5 dəqiqdən sonra nə danışacam, kimdən danışacam, hansı mövzu danışacam. Bəyəm ki, bu günləri hansısa bir intermediate kitabında içərisində olan 8 dənə unit qədərdir o intermediate səviyyəsi. 8 unitlə bitdi, belə olmur axı. Və yaxud da ki, bugünkü kitablarda bir ingilislə qarşılaşdığın zaman o bütün senarilər barədə o nə deyəcək, sən o necə cavab, bugün əzbərlədirlər uşaqları, yaz uşaqları, kursda diyaloglar əzbərlədim, çıxıb ekran qabağına danışdılar, sonra deyirlər ki, bizim kursumuzda öyrənim. Bütün mümkün variantları əzbərləyəcəksən dildə, bu ümumiyyətlə mümkündür, yəni ağla, dərrakəyə, yəni sığırmı belə şey? Onun üçün yoldaşlar, baxın, insan yaradılışdan da, uşaqlıqda da dili bir kitabla, nə bilim, düsturla, formulayla bu şəkildə öyrənməyib. Uşaq bilməyib o dili necə öyrənib. Yaşayıb, yaşaya-yaşaya müxtəlif kontekstlər, müxtəlif yaşamaq o deməkdir ki, sən burada təkcə ağıl iştirak etib, burada emosiyalar da var, hisslər də var. Uşaq ağlayır, orada nəsə deyir, gülür nəsə deyir, sevinir nəsə deyir, qəmlənir nəsə deyir. Sən isə oturmuşsan sinifdə, heç bir emosiyası hiss yox, tükstü qorsan qabağa, əzbərirsən, çıxıb danışırsan, sonra yaddan çıxır, əzbər. Belə dil olar yoldaşlar. Bax, özünüz özünüzə sual verin. Bu sualı mən 2014-də verdim özümə. Ki, mənim orada danışmanım, Keyti adlı bir xanım mənə dedi ki, Orxan, sənin o kurs kitablarında öyrəndiyin ingilis dili o bizim gündəlik həyatda danışdığımız ingiliscə deyil. Sən gündəlik həyatda ingiliscə istəyirsən, gündəlik həyatda danışanları açar söz, oxumalısan, yox, o qədər vaxt yoxdur oxuma, dinləməlisən. Çünki dinləməyin üstün cəhəti bizsə nədən ibarətdir? Oxuyanda, misal üçün, mən açıram, kitabı oxuyuram, düzdür. Burada kimin səsidir? Mənim səsim. Çox halda yürəkdə oxuyuruq. Qutardı, getdi. Dinləyəndə isə sən
aksent, intonasiya, vurğu, heca, neler neler. İnsan informasiyanı bəli. Steven Crutchin'ın da dilini edecek iki şekilde alır. Input deyirdi de onda. İnsan ya məlumatı oxuyaraq alır, ya dinleyerek alır. Beş duyğu orqanımız var, düzdür. Yəni, dadırıq, görürük, toxunuruq, bunlar öz yerində. Ama əsasən dinleyerek ve oxuyaraq alırıq. İndi baxaq. İlkin mərhələdə uşaq dünyaya gələndən düz məktəbə gedənə qədər oxuyub mu dili öyrənib? Yox. Neyib? Dinləyib. Onun üçün yoldaşlar, xülasə. Bir kitab, iki kitab, məşhur kurs, bahalı kitab, belə söhbətlər yoxdur. Bu belə dil öyrənilmir. Yoxdur elə bir kitab ki, bütün dili ora sığışdırsınlar və sən onu oxuyub ingiliscə möhtəşəm danışasan. Necə ki, Azərbaycan dilində bu günləri elə bir kitabın olması nə qədər ağılsız görünərdi. Təsəvvür bir kitab var, onu oxusan Azərbaycan dilini biləcəksən. Sənə gülməli gələr, düzdür bu. Bəs ingilis dilində də elədilər. Onun üçün yoldaşlar. Dil insanın özünü ifadə formasıdır. Dili istifadə edərək sən əsərlər yazırsan, sən dünyanı dəyişirsən, sən insanların qəlbinə yol tapırsan, sən elm ixtira edirsən, bu dil nə? Bu necə bir kitaba sığışa bilər axı? Aydındır. Və nəhayət üçüncüsü, dili sinifin içərisində yox, sinifdən kənarda öyrənəcəksiniz. Yəni, həftədə 3 dəfə, 1 saat özünüzü siniflərə, nə bilim orada, sığışdırdınız, çalışma test, ya belə olmur. Dili parkda gəzirəm, dinləyəcəm özüm üçün. Maşında gedirəm, dinləyəcəm özüm üçün. Evdə yemək yiyirəm, dinləyəcəm. Uzananda yenə dinləyəcəm. Və beləcə zamanla artıq o dildə düşünməyə başlayacağım. Və özüm də bilmədən mükəmməl şəkildə, təbii ki, bir neçə ildən sonra danışacağım. Ya bunu qəbul edin, bu şəkildə işləyin, ya da əmin ola bilərsiniz ki, ən yaxşı halda 400-500 manat verib bir IELTS imtihanına girəcəksiniz. Ola bilər o IELTS-dən 7-75 alasınız. Ona 2 illik ömrü var, amma onda başa düşəcəksiniz ki, IELTS aldım. Bəs mən ingilis olana baxıb, niyə başa düşə bilmirəm? Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.